Biz hazırda balaca gəmidəyik və başqa adaya gedirik. Bu Vessel Island'dır, adanın adı. Və gedir baxaq görək orada nələr. Granville adası Vancouver'da bir yarımadadır. Ticaret bölgesidir. Yaşayış məntəqəsi mövcuddur. Ticaret bölgesinden savayı turizm və əyləncə nöqtəsidir. Granville adasında siz teatr, klublar, alış-veriş mərkəzləri və marketləri, karusellər, parklar, istirahət mərkəzləri də tapa bilərsiniz. Burada siz əl işləri marketlərini də görə bilərsiniz. Sənət işləri və caz festivalları da mövcuddur. Granville adası Missiya Mümkün Deyil Ruhunun Protokolu filminin finalında istifadə edilmişdir. Gördüyünüz kimi istirahət mərkəzləri, uşaqlar üçün parklar da, əyləncə mərkəzləri də mövcuddur. Yeri gəlmişkən burada pivə hazırlayıb və müştərilərinə təqdim edən kafe də var. Granville adasına siz Vancouver'ın mərkəzindən, downtown'dan yəni dəniz taksilərlə gələ bilərsiniz. Gəlin sizi su taksilərin qiymətləri ilə tanış edin. Böyüklər 13-64 yaş arası 12 dollar. Günlük bileti isə 16 dollardır. Yaşlı nəsillər 65 yaşdan yuxarı 5-9 dollar arası. Günlük 14 dollardır. Uşaqlar isə 4-12 yaş aralarında 5-9 dollar arası. Günlük 14 dollardır. Vancouver milyonçular şəhəri olduğu üçün burada demək olar ki, hər adamın öz yaxtaları da var. Burada özəl yaxtaların kiralanması da var.
3 saatdan aşağı kirayə vermirlər. 3 saatdan ancaq yuxarıdır və qiyməti saati isə $498. Və döndüyü sizinlə Vancouver'a. Bura Vancouver'dir. Daha doğrusu Vancouver'in bir çimərliyidir. Gördüyünüz kimi burada itlər çimir. Bəli, Vancouver'da, nəinki Vancouver'da, Kanada'nın bir çox yerlərində və Toronto'da elədir. Toronto çimərliyində də elədir. İtlər ayrı çimir, insanlar ayrı çimir. Gördüyünüz kimi, bax bu balaca bir künc heyvanlar üçündür. İtlər, pişiklər fərq etmir. Deməli belə, itlər çimən zonasında insanlar çimir, insanlar çimən zonada itlər çimir. Vancouverlə sağollaşıb dönürük Toronto'ya. Kanalıma abunə olun, videonu bəyənib və paylaşmağı unutmayın. Bugünə isə bu qədər. Salamat qalın.